Salam, hər vaxtınız xeyirli olsun. Hafiz Yaqubun kitabından sürət məsələlərinə aid çalışmaların izahına davam edirik. Növbəti çalışma 13 görə 13-də nə yazır? Yazır ki, saatda 120 km yol gedən bir maşın 45 dəqiqədə neçə kilometr yol gedər? Deməli, saatda 120 km gedirsə, bunun sürəti nə qədərdir? 120 km saat, yəni 1 saatda 100, 1 saatımızda nə qədərdir? 60 dəqiqədir. Deməli, 60 dəqiqəyə nə qədər yol gedir? 120 km yol gedir. Deyir ki, 45 dəqiqə nə qədər gedəcək? Biz yazırıq 45 dəqiqə bilmirik. Deyək ki, x kilometr yol gedəcək. O zaman nə edirik? 60 ilə 45-i ixtisar aparırıq. Neçə ixtisar gedir? Hər ikisi 15-ə ixtisar gedəcək. 15-ə ixtisar gedirsə nə qalacaq? Burada 3 qalar, digər tərəfdə də 4 qalacaq. Tənasüb yarandı. Çarpaz olaraq vururuq. 4-ü x-ə vurarıq. Yəcək 4x bərabərdir. 3-ü də 120-yə vurarıq. Bu da yəcək 360. Yəni, qısaca olaraq yazıram. 360. 4x 360 ise, onda x də bərabər olacaq. Neçəyə? 90. Deməli, 45 dəqiqə ərzində nə qədər yol gedəcək? 90 kilometr yol getmiş olacaq. Bu qədər. Keçirik növbəti çalışmaya. Növbəti çalışma 14. 14-də yazın ki, 4-də 3 kilometr yolu 50 saniyəyə gedən bir maşın 2-də 1 dəqiqədə gedəcəyi yolu tapın. İlk öncə 4-də 3 kilometr nə qədərdir? Onu tapmalıyıq. Bil ki, 1 kilometr 1000 metrdir. 4-də 3 hissəsini tapmaq istəyiriksə, bölürük 4-ə, vururuq 3-ə. Bu da bərabər deyəcək 750. Deməli, 50 saniyəyə nə qədər yol gedir? 50 saniyəyə 750 kilometrdir. 750 metr yol gedəcək. 2-də 1 dəqiqədə bilir ki, 1 dəqiqə nə qədərdir? 60 saniyədir. Bir də bunun üçün ayrıca yazmaq istəmirəm. 2-də 1-i, yəni ki, yarısı olacaq nə? 30 saniyə. 30 saniyəyə də nə qədər yol gedəcək? Bilmirik. 50 saniyə 720 gedirsə, 30 ilə 50 hər ikisi neçəyə bölünür? 10-a bölünür. Bəli, 10-a bölünür. Burada qalacaq 5, burada da qalacaq 3. Deməli, yəni ixtisar aparırıq da. Çarpaz olaraq vurarıq. Tənasübdür 5x. Yazaq da burada 5x bərabərdir. 3-ü də 750-yə vuranda eləyəcək 2250. Şey, 2250. 5x 2250 isə x də bərabər olacaq neçəyə? X də bərabər olacaq 450-yə. Səhv etmirəmsə 2250-ni 5-ə böləndə 450 eləyir. Çünki deməli 2000-i bölsək 400 eləyəcək. 250-ni də böləndə 50 eləyir. 450. Səhv etmədim. Əgər cavabımız yoxdursa, var cavab A variantında verilmişdir. Bu qədər. Keçirik növbəti çalışma 15-ə. 15-də nə yazır? Yazır 120 kilometr məsafəni 5-də 4 saata gedən bir maşının sürətini tapın. Yəni ki, 5-də 4 saat nə qədərdir? Yəni, istəsək bunu hissəylə də tapa bilərik. Yəni ki, necə taparıq? 5-də 4 hissəsi 120 olan ədədi tapmaq üçün 120-ni hissəsinə görə ədədin tapılması mövzusuna aid 120-ni bölərik. Yəni ki, əgər hissə verilibsə, ədədi tapmaq istəyir, o zaman sürətə bölüb məxrəcə vururuq. Yəni ki, 4-ə bölüb vuraraq 5-ə, bu da bərabər deyəcək 150. Bu bir yol. Digər nədir? 5-də 4 saat deyir. Bilirik ki, 1 saat nə qədərdir? 60 dəqiqədir. Bunun da 5-dən 4 hissəsi, yəni 5-ə bölüb 4-ə vuraraq, bu da yəni nə qədər? 48 dəqiqə. Deməli, 48 dəqiqəyə gedir nə qədər? 120 kilometr. Bəs 1 saatə, yəni ki, sürəti 1 saatda gedilən yoldur. Yəni 60 dəqiqəyə nə qədər yol gedəcək? Bunu da yazırıq x. Buradan da 48 ilə 60 hər ikisi neçəyə ixtisar gedir? 12 ixtisar gedəcək. Burada qalacaq 4 qalacaq, burada qalacaq 5. Yəni ki, 5-də 4 bu şəkildə elə yazmaq olar. 4-ü 5-ə 4-ü x-ə vuracağıq. 4x bərabərdir. 5-i də 120-ə vururuq. 600. 4x 600 ise x de beraber olacak neçeye? 150'ye. Buradan da tapdıq ki 150'dir. So, bu kadar. Veya bunların hiç ihtiyaç olmur. Eğer ki dikkatle fikir verir. Dikkatle fikir verir. Bir dakika. 5-də 4 saatdir. 5-də 4. Deməli, böyük aşağıdadır, kiçik yuxarıda. Burada da nə olacaq? X böyük tərəf, sürət böyükdür. Yəni, bu hələ onun 120 gedir. Əlbəttə ki, tam olaraq getsə, çox gedəcək. Onda 120-ni yuxarıda yazırıq. X-i də aşağıda yazırıq. Yəni, bu şəkildə də birbaşa tapa bilərdik.
Cevabımız neçə idi? 150 idi. Variantlara baxırıq. Y variantda cevap verilmiştir. Keçirik növbəti çalışma 16. 16 yazır ki, sürəti 80 km saat olan bir maşın ilə gedən Gövhər ilk öncə 3 saat dayanmadan yol getdi. Sonra yarım saat istirahat etdikdən sonra maşının sürətini 20 km saat azaldaraq 2 saat saata əlavə saata nə deyir? Saat da yəqin. Azaldaraq 2 saatda əlavə yol getdi. Gövhər cəmi neçə kilometr yol getdi? Deməli, sürəti 80 km olan bir maşınla yol gedir Gövhər. İlk öncə 3 saat yol getdi. Görək ki, nə qədər yol getmiş olacaq? 3-ü vurarıq 80-ə. Bu da bərabər deyəcək 240 km yol getmiş oldu. Sonra yarım saat istirahat etdi. Yarım saatdə 30 dəqiqədir. Yarım saat istirahat etdikdən sonra maşının sürətini neyin nədir? Sürəti 80-də 20 km saat azaltdı. 80-dən çıxarıq 20-ni. Bu da bərabərdir 60. Deməli, daha sonra 60 ilə hərəkət edir və nə qədər yol gedir? 2 saat əlavə yol getdi. Gövhər cəmi neçə kilometr yol getdi? Deməli, 60-ı da vurarıq 2-yə. Daha 2 saat yol gedibsə, bu deyəcək 120. Cavabımız da olacaq nə? 240 əvvəl getmişdi. Üstəgəl 120 də sonra getdi. Bərabər də olacaq 360. Deməli, 360 kilometr yol getmiş oldu. Variantlara baxırıq. D variantında verilmişdir. Davam edirik. Növbəti çalışma. Növbəti çalışma 17. 17-də görək nə yazır? Yazır avtomobil 120 km yolu 2 saata getdi. Avtomobil sürətini əvvəlki sürətinin 5-də 1-i qədər artırsa 15 saniyə nə qədər yol gedəcək? İlk öncə əvvəlki sürəti nə qədər idi? Onu tapaq. 120 kilometri 2 saata gedib gedilən yolu bölsək zamana taparıq sürəti 60 olur. Deməli sürəti 60 olur. Bunun 5-də 1-i qədər artırsa, yəni 60-ın da 5-də 1 hissəsi 60-ı 5-ə bölüb 1-ə vuraraq vurmaq lazımdır. Bu da bərabər deyəcək 12. Yəni 12 kilometr artıracaq və olacaq sürəti nə? 60 üstəgəl 12 bərabərdir 72. 72 kilometr saatı neynirik? Çeviririk saniyəyə. Bu da bərabər deyəcək 20 metr saniyə. Yəni 1 saniyədə 20 metr gedir. Siz artıq çevirərsiniz. 72 neynirik? Vururuq 1000-ə, bölürük 3600-ə. Bu da bərabərdir 20 metr saniyə edir. Mən qısaca olaraq 15 saniyə nə qədər yol gedəcək? 20-ni vuraraq 10 15-ə. Bu da bərabərdir 300 metr yol getmiş olacaq ki, bu da Y variantında verilmişdir. Bu qədər keçirik növbət çalışma. Yenə də bir daha deyim bunu. İlk öncə 120 ilə gedir 2 saat. Tapırıq ki, sürəti 60 olur. Daha sonra sürətini artırır. Yəni ki, bu 60 ilə getdiyi sürəti həmin o sürətin 5-də 1-i qədər artırır. Yəni 60-ın 5-də 1-i qədər artırır. Bu da 5-də 1-i də nə qədər oldu? 12 oldu. Bildik ki, 12 km saat artıracaq. Və növbəti sürəti olacaq 72 km saat. 72 km saatı da çevirdik metr saniyəyə. Yəni 72-ni vurduq. Buna ilk öncə demişdim çevirmə haqqında. Vururuq 1000-ə bölü 3600-ə və yaxud da digər yollardan istifadə edə bilərsiniz. Tapdıq ki, nə qədərdir? 20 metr saniyəyə bərabərdir. Və vurduq bunu 15-ə, yəni 15 saniyədə deyir nə qədər yol gedib. Tapdıq ki, 300 metr yol getmişdir. Keçirin növbət çalışmalara. Növbət çalışma 18-18-ə görə nə yazır? Yazır ki, avtomobil səhər saat 7:00-da yola düşdü. 12:00-da gedəcəyi ünvana çatdı. Avtomobil cəmi 400 km yol getmişsə, onun sürətini tapın. Deməli, çatdığı zaman 12:00-dan çıxarıq 7:00-ı da bərabər deyəcək 5 saat. Tapdıq ki, 5 saat yolda olub. Bu 5 saat ərzində nə qədər yol gedib? 400 km yol gedib. Deməli, getdiyi yol məlum. Zaman məlum. Bizdən də sürətin hissə bölürük. Sürətin tapırıq. Bu da eləyəcək 80 km saat. 80 km saat hansı variantda var? C variantında göstərilmişdir. Keçirik 19-a. 19-da nə yazır? 19-da yazır ki, velosipedçi 180 km yolu 15 saata gedib, geri qayıdanda isə sürətini əvvəlki sürətinin 1/4 biri qədər artırdı. Velosipedçi bu yolu gedib qayıtmağa neçə vaxt sərf etdi? Nə qədər vaxt sərf etdi? Yəni bu cür demək istəyir. Bilir ki, velosipedçi 180 km yolu 15 saata gedib. Sadəcə getdiyini bilirik.
Görev sürəti nə qədər olub? 180-i bölərik 15-ə, taparıq ki, sürəti olub 12. Deməli 12 kilometr saat sürətlə hərəkət eləyib. Məlum oldu. Geri qayıdanda isə sürətini əvvəlki sürətinin 1/4. İndi nə edirik? 12-nin 1/4 qədər artıraq. Əvvəlki sürəti 12 idi. Bunun da 1/4 hissəsi bölərik 4-ə vurarıq. 1-ə bu da bərabər deyəcək 3. Yəni 3 kilometr artıracaq və sürəti nə olacaq? 12 üstə gəl 3 də artırsa 15 olacaq. 15 kilometr saat sürətlə hərəkət edib geri qayıdır. Eyni yolu gələcək. Eyni yol nə idi? 180 kilometr idi. Yəni 180 kilometr yol indi qayıdır. Qayıdarkən nə qədər hansı sürətlə qayıdacaq? 180-i bölərik 15 kilometr saat sürətlə qayıdır. Bu zaman nəyi tapırıq? Zamanı tapırıq. Zaman deyiləcək 12 saat. Deməli qayıdarkən 12 saat vaxt sərf elədi. Gedərkən də burada göstərib də 15 saat vaxt sərf eləyib. İkisi birlikdə neçə saat eləyir? 15 üstə gəl 12 bərabərdir 27 saat. Baxırıq variantlara. B variantında cavab verilmişdir. Bu qədər keçirik növbəti çalışmaya. Növbəti çalışma 20. 20-də nə yazır? Yazır sürəti saatda 120 km olan avtomobil 3 saata neçə kilometr yol gedir. Demək, sürəti saatda 120 kilometrdir. Saatdə zaman da göstərir ki, 3 saat getdiyi yolu tapmalıyıq. Sürət məlumdursa, 120-dirsə, zaman məlumdursa, 3-dirsə, gedilən yolu tapmaq üçün sürət vursun. Zaman bərabərdir, gedilən yol 360 kilometr. Baxırıq variantlara, Y variantlar göstərilmişdir. Növbəti çalışma 21. 20-də yazır ki, avtomobil 80 km saat sürətlə 560 km yolu neçə saata gedəcək? Burada nədir? Gedilən yol məlumdur. 560. 560. Sürət məlumdur. 80. 80. Zamanı tapmaq üçün nə edirik? Gedilən yolu bölürük sürətə. Biz də böləkmi? Böldük. Bərabər olacaq zamana. Bu da eləyəcək 7. Deməli 7 saata gedəcək ki, variantlara baxırıq, D variantında verilmişdir. Keçirik növbəti çalışma 22. 22 dənə yazır, yazır velosipedçi 4 saata 56 kilometr yol getdi. Sonra o həmin sürətlə daha 3 saat yol getdi. Velosipedçi cəmi nə qədər yol getdi? Elə 4 saat yol gedib 56 kilometr. Burada biz sürəti bilməliyik də nə qədər yol gedib? Yəni hansı sürətlə gedib? 56 kilometr yolu gedib 4 saata, yəni gedilən yol məlum, zaman məlum, sürəti tapmaq üçün bölərik. Bu da eləyəcək 14 km saat. Demək 14 km saat sürətlə hərəkət edib, 56 gedib. Bu məlumdur. Daha sonra 3 saatda həmin sürətlə gedib, həmin sürət 14-dür. 14-ü bir də vurarıq 3-ə, bu da bərabər eləyəcək 42. Deməli daha sonra da 42 gedib. İndi deyək ki, velosipedçi cəmi. Cəmi deyirsə, əvvəlcə bilirik 56 gedib. Sonra da tapdıq 42 getdi. İkisi bir yetə nə qədər eləyir? 56 üstə gəl 42 bərabərdir 98 eləyir də. Variantlara baxırıq. C variantda verilmişdir. Bu səhifə üzrə video izahı burada yekunlaşdırırıq. Növbəti səhifələrdə növbəti video izahlar daha mürəkkəb şəkildə yavaş-yavaş mürəkkəbləşə daha maraqlılar qarşımıza çıxacaq. Amma biz də nə edərik? Onu daha da sadələşdirərik. Bizi izləməyə davam edin. Çox sağ olun.